Azərbaycan şəxsiyyətinə salam. 26 iyun silahlı qüvvələr günü. Məhz belə bir gündə efirə çıxmağın özünün tamam başqa bir ab-havası, tamam başqa bir ləzzəti var. Və bəlli məsələdir ki, məhz biz bugünün 103 illik yaranmış ordunun bugününü tamam başqa bir həsrətlə gözləyir. Söhbət qalib ordunun, qalib ölkənin istər mülki, istərsə də hərbi mükəlləfiyyətlisi kimi bu bayramı keçirməkdən gelir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev Real İntervüdə qulağımızdır. Və verilişdən əvvəl bəlli oldu ki, Elşad müəllim özü də heç də mülki insanlardan deyil. Bu barədə də danışa bilər. Elşad müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük, sizi də tamaşaçılarımızı da salamlayıram. Birincisi, bayramımız mübarək və danışanda ki, siz desantda xidmət eləmişsiniz. Sovet ordusunda da olsa, amma hər halda Azərbaycanın desantda xidmət eləməsi bu heç də ələ düşən bir məqam deyil. Çox sağ olun, bugün münasibəti ilə, Silahlı Qüvvələr Günü münasibəti ilə bütün əsgər zabitlərimizi, gizirlərimizi, eyni zamanda bütövlükdə xalqımızı təbrik edirəm. Bugün bizim xalqımızın tarixində çox müqəddəs bir gündür. Biz illərlə, 10 illərlə orada olmasını arzulamışıq. Millətimiz bölünmüş vəziyyətdə olub. Bilirsiniz, 1813-1828-ci ildən sonra faktiki ərazilərimiz, millətimiz bölündü. Ondan sonra biz ordu kimi formalaşa bilmədik, mümkün deyildi. Faktiki biz deyək ki, əsarətdə idik. Ondan sonra gəldi 1918-ci ilə qədər bizim ordumuz olmadı. 1918-ci ildə şərqdə, şərq müsəlman dünyasında Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Bunu da bizim xalqımız qurdu. Bunu da bizim millətimiz qurdu. Və eyni zamanda bu şərq, deməli, şərqdə ki, biz Xalq Cümhuriyyətini qurduq. Təbii ki, bu cümhuriyyətin özünün orduya ehtiyacı vardı. O müəyyən ayrı-ayrı strukturlar olmalıdı. Ən əsası ordudur. Ümumiyyətlə, millət çətinə düşəndə onun istinad nöqtəsi, onun dirəşmə nöqtəsi, onun güvənç nöqtəsi ordudur. Ordusu olmanın heç bir millətin gələcəyi yoxdur. 1918-ci ildə bizim qurucu babalarımız məhz bugün, iyunun 26-sında əlahiddə Azərbaycan korpusunu yaratdılar. Faktiki dövlət strukturunda bir ordu yaradılması elan oldu. Ondan sonra bilirsiniz ki, fərman verildi, çağırışlar həyata keçirildi və bu günü biz məhz ordu günü kimi qəbul edirik. Ondan sonraki mərhələlərdə bilirsiniz ki, müəyyən müddət keçdi. 2 ildən sonra Azərbaycan yenə işğal oldu. Bizim o vaxt 21 generalımız var idi. 21 generaldan 15-i güllələndi. Sovet hakimiyyəti Azərbaycanda gəldi, deməli, işğal elədi ərazilərimizi və bura zəbt olundu ərazilərimiz və yeni hökumət quruldu və bu nəticə etibarilə bizim 21 generaldan 15-i güllələndi. Ondan sonraki mərhələlərdə bilirsiniz, biz ayrı müstəqil dövlət deyildik, Sovet İttifaqının tərkibində idik. Ayrı-ayrı sahələrdə müəyyən qədər bizim, deyək ki, millətimizin, xalqımızın nümayəndələri ordu birləşmələrində olsa da, əsasən tikinti, stroybata göndərərdilər bizim insanlarımızı. Buna baxmayaraq yenə millətimizin o genetik kodu ayağa durdu. İkinci Dünya Müharibəsində xeyli sayda bizim Sovet İttifaqı qəhrəmanımız oldu, döyüşən, vuruşanlarımız oldu. Təqribən 700 min nəfər çağırılmışdı orduya, bunun 300 mini həlak oldu, qalan yaralandı, çox əzab əziyyətlər çəkdi. Amma yenə də xeyli sayda Azərbaycanlı öz rəşadətini, gücünü, qüvvətini göstərdi və yenə deyirəm, Sovet İttifaqının ən yüksək ordenlərinə layiq gördü. Mənim atam rəhmətlik Orden Krasnaya Zvezda, Qırmızı Bayraq ordeninə layiq görülmüşdü. O da yaralanmışdı, deməli, Kırım döyüşlərində, ondan sonra o həmin bu ruslar Orden Krasnaya Zvezda deyir, ona layiq görülmüşdü. Bizim Sovet İttifaqı qəhrəmanlarımız var, digər böyük, daha yüksək deməli, məqamlara çatan zabitlərimiz olub, əsgərlərimiz olub, o dövrə həlak olanlar olub, misal üçün Qafur Məmmədov, Mehdi Hüseynzad, digərləri. Ondan sonraki mərhələdə bilirsiniz, yenə də bu Sovet İttifaqının tərkibində biz yaşamalı olduq və nəhayət 1990-cı xalq hərəkatı başladı, prosesdə SSR-in tərkibində proseslər başladı və Azərbaycan müstəqillik haqqında konstitusiya aktını qəbul elədi və təbii ki, yeni dövlət qururduq və bu yeni dövlətdə də yenə də orduya ehtiyac var idi və bu müddətdə təəssüflər olsun ki, həm də bizim ərazilərimizə baskı var idi, sağdan, soldan, xüsusən ermənilər arxalarına qüvvələn almışdı, fürsətçilik edirdilər. Kənd fürsət qonşularımız bu fürsətdən istifadə edib Azərbaycan ərazilərini işğal etməyə başladılar. Xeyli sayda insanlarımız deportasiya olundu Ermənistandan
Azərbaycanlılar deportasiya olundu. İndi sayı itibarilə 260 min deyirlər. Amma əslində baxanda 400 minə yaxın adam deportasiya olundu. Sir deyil. Ümumiyyətlə bizim tariximizdə belədir. 4 dəfə deportasiya olub. Böyük deportasiyalar olub. Bunu tariximiz, millətimiz heç zaman unutmamalıdır. 1957, 18, 27, 47, 51, 88, 92. Hələ o arada olanlar filanları demirik. Təbii ki, burada da xalqımız yenə silkələndi, ayağa durdu. Öz ərazisini qorumaq üçün hərə bir tərəfdən ov tüfəngindən yapışan oldu. Yabadan, baltadan, kimin nəyi var yapışdı. Və biz ordu qurucuğuna, məcbur ordu qurucuğuna getdi. Əlimizdə də heç nə yoxdur, heç bir şey yoxdur. Burada proseslər getdi, ondan sonra bilirsiniz ki, ermənilər də arxasındakı qüvvənin hesabını ərazilərimizi işğal etdi, soyqırım törədildi, Xocalı soyqırımı törədildi, digər ərazilərimizdə qətliamlar törədildi və nəhayət may ayının 12-sində 1994-cü ildə biz Bişkek razılaşmasına atəşkəsə getdik. Siz təcrübəli adamsınız, bilirsiniz ki, o vaxt buna qarşı çıxanlar çox idi. Amma tarix göstərdik ki, biz düz eləmişik. Biz nəfəs alma imkanı qazandıq. Və ermənilərin və onların arxasında duran o havadarlarının, dəstəkçilərinin bu hücumlarından qurtarmaq üçün çox ağıllı addım olub və biz nəfəs alma imkanı qazandıq. Ondan sonra da ordu quruculuğu başladı və onu da nəzərə alaq ki, yalnız 1971-ci ildə bu Naxçıvanski hərbi liseyə yaranmışdı. O da çox düzgün addım idi, ağıllı addım idi. Yəni, Azərbaycanlıları ki, o Stroybata filan aparırdılar, bunun qarşısını almaq üçün Azərbaycanın özündə bir hərbi liseyə yaradılmışdı. Naxçıvansk adına hərbi liseyə yaradılmışdı. Təbii ki, burada Heydər Əliyevin rəhmətli, onun təşəbbüsü var idi. Çox ağlı düzgün addım idi hesab edirəm. Bir də gəldik ki, 90-cı illərdən sonraki müddətdə də vəziyyət belə idi ki, biz artıq yeni ordu yaratmaq məcburiyyətində idik. Bizim ayrı variantımız yox idi və düşünürəm ki, bundan sonra xeyli dərəcədə Azərbaycanla dövlət ki olaraq güclənməyə başladı, neft kontraktları bağlandı, iqtisadi imkanlarımız genişləndi və burada da imkan daxilində nə eləməli idik? Ordumuzu gücləndirməli idik. Yavaş-yavaş ordu gücləndikcə eyni zamanda situasiya da dəyişir. Artıq ermənilər, onun arxasında duran iri qüvvələr, iri güclər belə bizə baskı edə bilmir. Biz xeyli səbir elədik, xeyli dözdük, xeyli çalışdıq, çabaladıq və bəlli oldu ki, 30 illik erməni işğalına, 30 illik təcavüzə 44 gündə çox mətanətlə, ləyaqətlə, şərəflə qarşı durduq, qalib gəldi 44 gün ərzində. Erməniləri, onların arxasında duran havadarlarını, iri gücləri faktiki olaraq biz məğlub elədik. Kimin hesabına? Azərbaycan ordusunun hesabına. Sıravi əsgərdən Ali Başkomandana kimi xalqımızın bütün kəsiminin dəstəyinə güvənərək biz bu müharibədə qalib gəldik və dünyanın Azərbaycanla hesablaşmaq məcburiyyətində qoyduq. Və şükür bugünə, biz bugünü gördük. Mən həmişə bu 44 günlük müharibəyə baxanda hansı rakursdan da baxıram və mən çox istəyərdim ki, həmin o istiqamətində sizin fikirlərinizi bilmək istəyirəm. 44 günlük müharibədə biz külli miqdarda düşmən texnikası vurduq və bəlli oldu ki, düşmən də çox silahlanıb. Təzə, köhnə fərq eləməz, amma silahlanmışdılar və vurulan tankların, artilleriyanın, hava hücumundan müdafiə sistemlərinin, istənilən növ silahın vurulmasından biz başa düşdük ki, əslində qalsa 30 il bunlar azından çoxundan qüvvə toplayıblar. Və bəlli oldu ki, bu müharibə əslində qalsa çox çətin bir müharibə idi. Düzdür, söhbət düşmənin qaçıb-qaçmamağına gedir, amma çətin döyüş gedirdi. Belə olan halda Ali Başkomandan ordu, xalq üçlüyü var idi. Amma bu üçlüydən başqa qüvvələr nisbətində biz yüksək olsa belə texniki nöqtəyə nəzərdən, daha hansı aspektlərdən yanaşmaq olar ki, məhz həmin o aspekt bizə 1 il, 2 il, 3 il döyüşməyə yox, 44 gün döyüşməyə bizə şərait yaratdı. O yaratdı ki, hansı məqam var ki, məhz biz ildırım sürətli müharibə həyat keçirərək qalib gələ bildik. Burada ilk növbədə açıq etiraf edək xalqımızın, millətimizin genetik kodu oyandı. Bildik ki, bu şəkildə yaşamaq olmaz. Belə şərəfsiz yaşamaq olmaz. Heç kəs qəbul eləmədi bunu. Görürsünüz, insanlar ölümə getdi. İndiki dövrdə açıq-aşkar, yalnız komandirin deyil, sıravi əsgər yoldaşını ölümdən xilas etmək üçün sinəsini irəli verənlər oldu. İnsanlar bu müharibədə olan bizim əskərlərimizin əksəriyyəti üçün deyir ki, şəhadətə yüksəlim, şəhidlik zirvəsinə yüksəlim. Əvvəllər belə şey olmuyor. Burada belə deyir, nəzərə alaq ki, bu 44 günlük müharibədə bütün inciliklərə, narazılıqlara baxmayaraq
ölkənin bütün siyasi qüvvələri demək olar ki, əksəriyyət hakimiyyətdən vahid mövqedən çıxış elədi. Vahid mövqedən biz imzalarımızı verdik. Hakimiyyət hansı qərar qəbul edir, biz onun altına imza atırıq. Və ermənilərdən də bizim fərqimiz onda oldu ki, onda da açıq göründü ki, bütün siyasi qüvvələr vahid mövqedədir, ermənilər də pərakəndə bir vəziyyətdədir. Onların bir qismi istəyir ki, müharibədə deyək ki, Paşinyan zərbə alsın, sıradan çıxsın. Fürsətçilik ənənəvi, erməni siyasəti, erməni fürsətçiliyi, erməni hiləgərliyi. Baxmayaraq ki, Ermənistana heç kəs sir deyil ki, külli miqdarda silah verilmişdi. Özü də bağışlanılmışdı bunu. Bağışlanılmışdı. Və bu müharibə dövründə də yenə də açıq bilinirdi. İkili standartlar var idi. Və Ermənistana müəyyən qədər dəstək verən qüvvələr var idi. Amma onu da deyək ki, Azərbaycanın apardığı ağlı siyasət nəticəsində Azərbaycanın da artıq müttəfiqləri var idi ki, yəni mənəvi dəstək verən qüvvələr var idi, silah satanlar var idi, siyasi dəstəklər var idi, açıq-aşkar qardaş Türkiyə açıq mövqe qoydu ortaya. İndiyənə qədər belə şey olmamışdı. 1900 deyək belə götürək ki, 20-ci ildən bəri olan müddətdə, 18-20-ci ili saymıram, ondan sonraki müddətdə heç vaxt, heç bir ölkənin siyasi rəhbəri Azərbaycana açıq belə dəstək verməmişdi. Ona görə qardaş Türkiyə onun rəhbərinə böyük təşəkkürlər düşür. Yük təbii ki, Azərbaycan əsgərinin, zabitinin, Azərbaycan xalqının üstünə düşdü. Amma hər halda belə kritik məqamda dəstəyimizə ciddi ehtiyac vardır. Bilirsiniz ki, erməni havadarları həddən artıq çoxdur. Dünyada ikili standartlar gedir və bir olanda güclü olmaq lazım idi. Eyni zamanda biz həmin anda həm müttəfiqimiz düz seçdik, zamanı düz ayarladıq və o geosiyasi maraqları vahid nöqtəyə getirə bildik. El oldu ki, burada Böyük Britaniyanda maraqları bizdən üstə düşdü, Amerika Birləşmiş Ştatlarında düşdü, deyək Çinin də, Pakistanın, Türkiyənin, Azərbaycanın, hamının belə götürəndə Ukraynanın, laf qardaş ölkədir, Türkiyə obisilər olsun, qonşu ölkədir, Gürcüstən bilirdi ki, əgər bu məsələ həll olmasa, ermənilər səhəsi gün Cavaxetiyə hücum edəcəklər. Ona görə belə bir strateji məqamda strateji qərarlar qəbul edir, düz qərarlar qəbul edir. Və reallıq da var. Dünyada gedən reallıq var, bölgədə gedən reallıq var. Bir açıq bilirik ki, biz istəyən kimdir, istəməyən kimdir. İri dövlətlər var, biz istəyirik bunların münasibətlərimiz yaxşı olsun. Biz münasibət görməmək istəmirik, qonşu dövlətlərimiz var. Amma reallığı da bilirik ki, bunlar istənilən vaxt baskı edə bilər, istənilən vaxt qaba güc göstərə bilərlər. Yeri gələndə ona qarşı diş göstərmək lazımdır, yeri gələndə siyasət aparmaq lazımdır. Ona görə düşünürəm ki, bizim 44 günlük müharibə bu tariximiz çox şərəfli tarixdir və onu da nəzərə alaq ki, son 200 ildə millətimiz belə qələbə sevinci yaşamamışdır. Şükür Allaha ki, bizə bu qələbə sevincini daddırdı. Bu, açıq deyim, bir şərbət kimi bir şeydir. Elə bir qələbə şərbətini biz içdik. Ərazilərimizin müəyyən hissəsində yenə problemlərimiz qalır. O da həll olunacaq. Zaman-zaman hər şey həll olunacaq. Ona görə qərarlı olmaq lazımdır. Və düşünürəm ki, Qarabağ məsələsidir, ərazi bütövlüyü məsələsidir, ordu məsələsidir. Burada siyasi qüvvələr vahid mövqedən çıxış etmək lazımdır. Ölkədə vətən, ərazi bütövlüyü, müstəqillik, ordu duranda burada müxalifəçilik olmur. Vahid mövqe olur. Elşad mən, söhbətimizdən əvvəl dedim ki, desantda, hava desant qüvvələrində xidmət eləmişsiniz və bəlli məsələdir ki, o vaxt SSR qədər böyük bir super dövlət, milyonluq ordu, hava desant qüvvələri və həmin o qüvvələrdə xidmət edirsiniz. Çox gözəl birisi ki, o dövrün qüvvəsi nə idi. Mən istəyirəm paralel yaparaq. O dövrün desantı, o dövrün Sovet ordusu və müharibədə qalib gəlmiş Azərbaycan ordusu. Say baxımından demirəm. Mənəvi nöqtəyi nəzərdən, psixoloji nöqtəyi nəzərdən. Açığı belə edir, biz Sovet dövründə olanda da bizim əsgərlərimiz bilirsiniz ki, bizim millətdən olan əksəriyyətini tikinti batalyonlarına aparırdılar. Bizim orada da deyək ki, biz Pirkarpatiyada qulluq eləmişik, orada da başqa hərbi hissələrdə Azərbaycanlar həddən artıq çox idi. Amma desantda az idi. Bu da seçimi aparmışdılar belə. Təbii ki, biz çalışırdı orada heç kəsdən, nə hərbi, siyasi hazırlıqda heç kəsdən geri qalmayaq. Nə qədər deyək ki, turlama varsa da o normanı yerinə yetirək və eyni zamanda təbii ki, bu çox elitar bir şahs hesabı olunur. Sovet dövründə belə idi, deyirdilər ki, məsələn, ən yaxşı universitet, deyək ki, hərbidir, ordudur, ən yaxşı fakültə desant qoşunlarıdır. Təbii ki, bunun da bir təsir var idi, amma biz arzulardıq ki, elə o vaxtın özündə misal üçün, biz istəyirik Azərbaycanla çox qulluq eləsin. Düz də o vaxtı, deyək ki, müstəqillik haqqında kim fikirləşmirdi, düşünmürdü. Hər halda bizim istədiyimiz odur ki, Azərbaycanlar desantda çox qulluq eləsin. Məsələn, tikintidə Azərbaycanı görəndə və yaxud da ki, Özbək, Qırğız, Tacik, bu qara milləti belə salırdılar ora. Və eyni zamanda açıq istəyirəm ki, misal üçün,
Bu hərbi hissənin o komandirləri var idi. Mən onların bu Azərbaycanlıların göy paqon daşımasına bir allergiyası var idi. Yadıma gəlir bir də bir nəsə bir hadisə olmuşdu. Bizim Bakır bir oğlan vardı. Nəsə bir iş eləmişdi, nə eləmişdi? Ona görə bütün hərbi hissənin qabağında dedi ki, bu gündən sonra heç bir qara millətinə olan bu göy paqonları daşımayacaq. Bu şovinizmin göstəricisiydi. Biz özümüzə gələndən sonra o vaxtda bizə təsir elədi, amma bizim hansı gücümüz var, nə deyə bilərdik? Amma dövr zaman keçəndən sonra biz aydın hiss elədik, bəli, bizə qarşı böyük göy münasibət var. İndi şükür, bizim gördüyümüz əsgərlərdən də güclü, qüvvətli Azərbaycanın desantları var, xüsusi təyinatları var, nə bilim, dəniz pişikləri var, nə deyirsə hər bir şeyimiz var. 44 günlük müharibəni də siz çox yaxşı bilirsiniz ki, əsas yükünü məhz onlar apardı. Tək başına. Tək başına heç kəsdən, heç nədən qorxmadan hücuma keçdilər. O vaxt bu bir desant qoşunların komandiri olub, Margelov, onun bir sözü var, deyir, döyüşə girəndə deyir, birinci başlamaq lazımdır, axıra qədər döyüşmək lazımdır, biz seçim olmalıdır, qələbə. Bax, bizim xüsusi təyinatlılar ondan istifadə edildi. Ona görə görürsə, bir nəfər getdi, İlqar bəy, getdi misal üçün, 63 nəfərin nəfəsini kəsdi. Bizimkilərin səsi gələndə erməni qoşunları qoşunun o rəhbərində olan adam, zabitləri belə qoyub qaçırdılar. Baxmayaraq ki, bir mif yaratmışlar. Dünyada mif yaratmışlar. Güya ermənilər döyüşkəndir. Güya bunların dövləti olub, tarixi olub, filan olub. Bu mifə də çoxları inanırdı. Amma Azərbaycan oğulları 44 gündə bütün o mifi, yalnız erməni ordusunun mifini deyil, ermənizm siyasətini darmadağın elədi. Göstərdi ki, yox, mif bizim tərəfimizdə olmalı. Bizdə reallıqdır. Bizdə reallıq, üzr istəyirəm. Mif bizə yaddır. Bizdə reallıqdır və bu reallığı da göstərdik. Minnətdaram sizə Rəşad bəy. Bir daha uğurlar bayramınız mübarək. Sağ olun. Mən də sizi təbrik edirəm, bir də xalqımızı təbrik edirəm. Sağ olun. Sağ olun. Böyük Azərbaycan Partiyasının sədri Rəşad Musayev Real intervyuda qonağımız idi və Rəşad müəllim həm də mənim söhbətim ona görə belə qəşəng keçdi ki, Rəşad müəllim özü də döyüş. Daha doğrusu döyüşkən hərbi hissədə xidmət edib desantda. Və həqiqətən çox arzu edərdim ki, bundan sonra da bizim azərbaycanlılar öz ordumuzda qalib ordunun qalib əsgəri olmağa çox can atsınlar. Çünki tankçı, xüsusi təyinatlı, snayper fərq eləməz. Artilleriyaçı fərq eləməz. Ən əsası döyüşməyi bacarmalıyıq. Bundan sonra da bizə döyüşməyi bacarmaq hələ çox lazım ola bilər. Salamat qalın, əsas odur.